Salam əziz izləyicilər, kanalıma xoş gəldiniz. Bugün yeni bir vlog başlayıram. Çox maraqlı, müxtəlif mövzulardan ibarət, rəngarəng bir vlogdur. Ona görə də sizləri də baxmağa dəvət edirəm. Biz səhər oyandıq, səhər yeməyimizi yedik. Daha sonra mən qızımı hazırlaşdırdım, onun saçlarını hördüm və birlikdə bağçaya yollandıq. Qızım artıq 2 ildir ki, bağçaya gedir. Getdiyi ilin 1-ci ilində bağçasını çox da sevməsə də, getmək istəməsə də, 2-ci ildən daha həvəslə getməyə başladı. Getmək istəməməsinin səbəbi isə o öz komfort alanını tərk etmək istəmirdi. Evdə onun üçün daha münbit şərait idi. O istədiyini edə bilirdi, istədiyi vaxt uzana, oynaya, öz istəkləri ilə məşğul ola bilirdi. Ancaq bağçada isə bildiyimiz kimi müəyyən bir disiplin mövcuddur. O müəllimənin dediyilə etməlidir. Müəyyən saatlarda idman, yemək, oyun, yəni bunlar hamısı rejimə uyğun olmalıdır. Ona görə də o bunları etmək istəmirdi. Ancaq indi bağçasını çox sevir və hər gün həvəslə hazırlaşıb bağçaya gedir. Bağçası isə bu gözəl parkın içərisində yerləşir. Mən onu bağçaya qoyuram və evə qayıdıram. Bugün evdə bir çox işlərim var. Həm ev işləri görməliyəm, təmizlik, yemək, həm də ki dərslərim var. Mən əvvəlki vloglarda da sizə demişdim, onlayn dərslər keçirəm, mental aritmetika üzrə və ibtidai sinif hazırlığı. Ona görə bugün həm də dərslərim var, onlarla məşğul olmalıyam. İlk öncə təmizlikdən başlayıram. Evdə yüngül varis səlqə işləri görürəm. Daha sonra bu rakvinanı təmiz yuyuram ki, meyvələri bunun içində yuyum. Burada isə meyvələrin hər birini bura əlavə edirəm. Daha sonra onları təmiz yumağa çalışıram. Yumaq üçün mən təmiz qab maçalkası götürürəm və onun vasitəsilə meyvələrin üzərini təmiz yuyuram. Çünki əvvəlcə əlimlə yuyduğum suyla görürdüm ki, təmiz olmur. Quruyandan sonra ləkələr qalır, parafin izləri qalır. Ona görə də belə maçalka ilə yuyuram ki, daha təmiz olsun. Doğrudan da belə yuyanda daha təmiz olur. Hərdən isə mən yuyuram, yenə də görürəm ki, yox, çox da təmiz deyil, xoşuma gəlmir. Bu zaman mən onu böyük bir qaba əlavə edirəm. Üzərinə isə üzüm sirkəsi əlavə edirəm bir neçə qaşıq və orada gözləyirəm 10 dəqiqə, 15 dəqiqə, təkrar götürürəm, yuyuram və vazaya yığıram. Bu zaman daha təmiz olur və üzərində heç bir ləkə izi, kir qalmır. Dostlar, mən ümumiyyətlə tələsə iş görməyi bacarmıram. Tez-tez edə bilmirəm. Bütün işlərimi arxayın, yavaş-yavaş və səliqəli təmiz edirəm. Ancaq videolarımı montaj edən zaman videonun sürətini bir qədər artırıram. Çünki belə uzun-uzadı videolar, eyni kadrların təkrarı yoruculuq yarada bilər. Ona görə də həm videoların bəzi hissələrini kəsirəm, eyni zamanda da daha sürətli getməsini təmin edirəm. Bugün iş gördüyüm, yemək hazırladığım hissələri də sizin üçün çəkməmişəm. Çünki daha vacib işlərim vardı. Həm də istədim ki, fərqli nələrsə göstərim sizə. Burada özüm üçün bir fincan çay süzürəm və sevdiyim şirniyyatı da yanına əlavə edirəm. Daha sonra mən gedirəm dərslərimlə məşğul olmağa. Hal-hazırda rəsmi olaraq işləmirəm və evdə onlayn şəkildə uşaqlarla məşğul oluram, onlara mental aritmetika dərsləri öyrədirəm. Ancaq qeyd edim ki, əvvəllər rəsmi dövlət işində də işləmişəm, daha sonra ailə vəziyyətimdən əlaqədar olaraq işimdən ayrılmalı oldum. Ancaq yenidən iş axtarışındayam və bunun üçün müəyyən addımlar atıram, dövlət qulluğuna imtahan vermişəm, münasib vakansiyanın elan olunmasını gözləyirəm ki, müsahibə mərhələsinə hazırlaşım. Və bunun paralelində də yenə də boş dayanmağı sevmirəm. İstəyirəm ki, nələrləsə məşğul olum, öz üzərimdə işləyim və elə ona görə də ötən ildə mental aritmetika dərslərinə qoşulmuşdum, kursunu almışdım və indi də onun tədrisi ilə məşğulam. Ancaq ümumiyyətlə uşaqlarla işləmək mənim üçün çox zövqlüdür. Onların enerjisi, xoş auraları məni çox xoşbəxt edir. Ona görə də günümün müəyyən saatlarında onlarla birlikdə olmaq, onlara nələrsə öyrətmək həqiqətən mənə zövq verir. Burada isə dərslərimdən qısa kadrlar yerləşdirmişəm. Siz də baxın. Əgər sizə də mənim mental aritmetika dərslərim maraqlıdırsa, övladınızı mənim dərslərimə yazdırmaq istəyirsinizsə, aşağıda əlaqə nömrələri qeyd edəcəm. Oradan əlaqə saxlaya bilərsiniz. Dərslərim arasında fasilə olur. Həmin fasilə müddətində mən qızımı bağçadan götürdüm və növbəti dərsimə davam edirəm. Və həm də içi. Bu hər gün yeyə bilər. Top kimi düz də yeyə bilər. Burada isə qızımın rəfiqəsi bizə qonaq gəlib, onlar birlikdə şahmat oynayırdılar. Çox şirin görünürdülər, ona görə də həmin kadrları çəkdim ki, sizə də göstərim.
Burada isə biz qızımla birlikdə meyvə hazırlayırıq ki, meyvə yeyək. Və mən portağalın qabığını soyuram. Ona görə ki, portağalın qabığını əvvəlcə rəndələmişəm, üzərindəki narıncı hissəni. Çünki şirniyyat hazırlayacağıq. Həmin qabıqları şirniyyatın içərisinə əlavə etdikdə çox gözəl dadı gəlir. Ona görə də onu rəndələmişdim. Daha sonra ağ hissəsini də soydum. Belə dilimlərə ayırdım ki, bu şəkildə yeyək. İndi isə gedirik portağallı keks hazırlamağa. Bunun üçün bir ədəd portağalı rəndədən keçiririk və qabıq hissəsini götürürük. Daha sonra isə həmişə etdiyimiz ənənəvi qaydaya uyğun olaraq 4 ədəd yumurta, 1 stəkan şəkər tozu, apardığı qədər un, yarım stəkan duru yağ, yarım stəkan isə qatıq əlavə edirik. Normal qatılıqda xəmir alınana qədər mikser vasitəsilə çalırıq. Daha sonra onu belə bişirmə qabına əlavə edib və yerləşdiririk sobaya. Budur, artıq şirniyyatımız hazırdır. Mən şirniyyatı hazırlayarkən xəmirdən bir hissə götürürəm və onun içinə kakao əlavə edirəm və kakaolu hissənin içərisinə də damla şokoladlar əlavə edirəm və hissə-hissə onu tökürəm. Orta hissəsində qara kakaolu hissə çıxır və şokoladlı olur. Çox ləzzətli olur. Siz də sınayın. Əgər sizin üçün maraqlıdırsa, mən resepti açıqlama hissəsində daha aydın şəkildə qeyd edəcəyəm. Oradan baxa bilərsiniz. Özüm şirniyyatla çay içməyi çox sevirəm. Ona görə də tez-tez evdə sadə, çalışdığım qədərilə az şəkərli şirniyyatlar hazırlamağa çalışıram. Bu şirniyyat və bununla yanaşı bir neçə şirniyyat var ki, bizim evin olmazsa olmaz şirniyyatlarındandır. Fürsət olduqca, vaxtım olduqca tez-tez onları hazırlamağa çalışıram. Bu şirniyyat qabının içi xüsusi bəzəklidir. Bax bu formada. Hərdən bunu mən elə bu formada da saxlayıram. Arxası üzərinə çevirib. Hərdən isə onu düzlüyünə çevirirəm və üzərinə şəkər pudrası əlavə edirəm. Yəqin siz də bilirsiniz, şirniyyatı hazır olan kimi isti-isti kəsmək yaxşı deyil. Bu zaman içi xəmir kimi olur və bu xoşa gəlməz olur. Ona görə də tam soymasını gözləyirəm, daha sonra isə kəsirəm. Baxın, belə çox dadlı, yumuşaq bir şirniyyat alındı. Burada artıq yoldaşım da işdən gəlib, biz birlikdə axşam yeməyimizi yeyirik, şirniyyatla da çay içirik. Daha sonra artıq gün batır, burada gün batımını çəkirəm və mənim kargolarım gəlib, qızımla birlikdə onları açırıq, baxaq görək nələr gəlib. Dostlar, mən aprel ayını çox sevirəm. Aprel ayında çoxlu uğurlarım olub, ən başda isə mənə ən gözəl yaraşan statusum ana olmağımı aprel ayında dadmışam. Qızım aprel ayında doğulub. Ona görə də onun doğum günü olacaq. Onun doğum günü ilə əlaqədar olaraq mən hər ikimiz üçün geyim sifariş vermişəm. Bu qızımın gözəl donudur. Çox yaraşdı ona, şirin göründü. Bu isə mənimdir. Geyindim, çox gözəl yaraşdı. Hətta şəkildəkindən də məndə daha yaxşı qaldı. İndi isə biz bu məhsuldar yorucu günü tamamlamaq üçün gedirik biraz axşam gəzintisi etməyə, həm də qızım parkda velosiped sürmək istəyir. Park çox təmiz, havası təravətli idi və çox sakit idi. Demək olar ki, heç kim yox idi. Biz də burada bir neçə dəqiqə gəzdik, təmiz hava aldıq, qızım velosiped sürdü. Mən də ətrafı çəkdim ki, bu gözəl parkımızı siz də görəsiniz. Hi Barbie. Dostlar, axşam saatlarında siz ailə üzvlərinizlə hansı aktiviteləri edirsiniz? Bunu mənimlə paylaşa bilərsiniz şərhlər bölməsində. Mənim üçün də fikir olar. Hərdən biz evdə çox darıxırıq, nə edəcəyimizi bilmirik və ona görə mənə də yeni ideyalar maraqlıdır. Və biz parkdakı gəzintimizi başa vurub maşınımıza yollanırıq. Mən evdən isti çay götürmüşdüm və mağazinə şirniyyatlar almışdıq ki, parkda çay içərik. Ancaq hava çox soyuqdur. Bu aralar gündüzlər hava çox isti olur, hətta tərlədəcək dərəcədə istilər olur. Axşam isə çox soyuq olur. Ona görə də biz parkda əyləşib çay içə bilmədik. İstədik ki, elə bu prosesi maşında edək. Düzdür, evimiz çox yaxındadır. Əslində gedib evdə də çay içə bilərdik, amma bunun da öz ləzzəti var. Ona görə də burada çay içirik sevdiyimiz şirniyyatlarla. Daha sonra gözəl şəhər mənzərəsi ilə evimizə yollanırıq. Dostlar, burada mən sizinlə sağollaşmaq istəyirəm. Əgər hələ də kanalıma abunə deyilsinizsə, kanalıma abunə olmaqla mənə motivasiya ola bilərsiniz ki, mən daha çox videolar çəkim və tez-tez sizinlə görüşə gəlim. İndi isə hələlik növbəti videolarda görüşənə qədər.